Bəli, tədbirə qatılan Almaniya Xarici İşlər Naziri Annalena Baerbock burada iqlim məsələlərini deyil, siyasi mövzuları ön plana çıxararaq diqqətləri öz üzərinə çəkdi. Məqsəd nə idi? Dünyadan 72 minə yaxın nümayəndə, mütəxəssis və lider COP29-da iştirak edərək iqlim dəyişikliyi ilə mübarizə yollarını müzakirə etdi. Lakin bəzilərinin gündəmə gətirdikləri siyasi mövzular bu mühüm müzakirələri kölgəyə salmağa fokuslanmışdı. Avropa İttifaqının aparıcı dövlətlərindən olan Almaniyanın mövqeyi də sadəcə qərəz və riyakarlığın pik həddidir. Xarici İşlər Naziri çıxışında iqlim dəyişikliyindən daha çox Azərbaycanın daxili siyasi vəziyyəti və beynəlxalq münasibətləri haqqında fikirlərini bildirdi. Bu, konfransın mahiyyətindən kənara çıxan bir yanaşma oldu. Ermənistandan sonra Azərbaycana gələrək COP29-un iclaslarına qatılan Baerbockun səsləndirdiyi bəyanatlar göstərdi ki, onu iqlim problemi yox, siyasi məsələlər maraqlandırır. Bəziləri qarayaxma, böhtan və iftira kampaniyasını COP-dan əvvəl də həyata keçirsə də öz arzusuna çata bilmədi. Və burada ölkəmiz əleyhinə təbliğatın əsas başında duran simalar nə qədər çalışsalar da öz məqsədlərinə nail ola bilmədilər. Annalena Baerbock da çox çalışsa da həm məsuliyyətdən boyun qaçıra bilmədi, həm də COP29-un mahiyyəti, fəlsəfəsi və məqsədləri ilə bağlı fikirləri tamamilə başqa məcraya yönəltmək cəhdləri də fiyaskoya uğradı. Bütün bunların məqsəd yönlü olması heç bir şübhə doğurmur. Lakin bununla belə COP29 tək COP-ların tarixinə deyil, bütövlükdə BMT-nin tarixinə yüksək təşkilatçılıq baxımından ən yüksək səviyyəli tədbir kimi düşdü. Elə tədbirin son gününə də keçirilən müzakirələrin keyfiyyətinin hər kəs tərəfindən yüksək qiymətləndirilməsi bunun əyani göstəricisidir. Fidan Səfər, Space Xəbər.